Şirvanda bir nəfərin ölümünə, 3 nəfərin yaralanmasına səbəb olan ailə dramının təfərrüatları məlum olub. Qanlı hadisə Şirvan şəhəri kənd evləri yaşayış massivində Əli Heydər Qarayev küçəsi ev 13 ünvanında bıçaqlanma hadisəsi baş verib. Həmin yaşayış massivindəki Qara Qarayev küçəsi 63 ünvanında yaşayan Savalan Nəhmədov sevdiyi 1997-ci il təvəllüdlü Maya Rahil qızı Əliyevanın yaşadığı evə gələrək onları qanına qəltan edib. Hadisənin baş verməsinə səbəb isə gəncin qızı sevməsi olub. Savalan Nəhmədov həmin gün qızın evlərinə elçi göndərib. Lakin valideynləri qızın kiçik olmasını və hələ oxuduğunu deyərək elçilərə rədd cavabı verib. İstəyirdi. Kim bacısı? Bəli. Qısa-qısa gəlmişdilər, vermədi. Atam dedi ki, uşaqdır, yaşı azıydı. Bəli. Qoy məktəbə girsin sonra. İndi də belə. Başqa deyilsin, bilmirəm. Elçilərin yox cavabından hiddətlənən Savalan Nəhmədov alaqaranlıqda qızın yaşadığı evə yollanıb. Qapını qızın anası 1960-cı il təvəllüdlü Aidə Əliyeva açıb. Savalan ilk zərbəni qadına indirib. Daha sonra evə girib və qızın atası Rahil Əliyevi bıçaqlayıb. Hadisə baş verən an Rahil Əliyev işdən gələrək yatıbmış. Səsküyə Maya Əliyeva çıxıb və ata anasını qan içində görüb. Savalan qorxudan küçəyə qaçan Maya Əliyevanı da evlərindən biraz aralıda yaxalayıb. Qıza bir neçə ölümcül bıçaq zərbəsi indirib. Daha sonra isə özünü bıçaqlayıb. Yaralılar dərhal xəstəxanaya çatdırılıb. Lakin Mayanın həyatını xilas etmək mümkün olmayıb. Qızın anası Aidə Əliyeva və cinayəti törədən Savalan Nəhmədov xəstəxananın reanimasiya şöbəsində koma vəziyyətindədirlər. Qızın atası Rahil Əliyevin vəziyyəti orta ağırdır. Hadisə baş verərkən evdə qızın özündən başqa böyük bacısı da olub. Lakin o Savalanın qarşısına çıxmadığı üçün bıçaq zərbəsinə tuş gəlməyib. Açmışdı qapını, gördüm, qoyu qışqırıqdı. Səsə çıxdı, gördüm, bacım qaçır çölə, atam qanın içindədir. Gördüm, yolda qaçır. Vurdu bacımı neçə yerindən. Kim vurdu, kim vurdu? Qızın qardaşları isə həmin gün Bakıda olublar. Fakla bağlı Şirvan Şəhər Prokurorluğunda cinayət işi açılıb. Araşdırma aparılır.